Videonu keçməsindən öncə bizə dəstək üçün kanalımıza abunə olub zilə basmağı və videonu maksimum bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər. 190 manat ödənişlə bağlı vacib açıqlama. Məlumdur ki, ölkədə yenidən sərt karantină rejimi tətbiq olunur. Nazirlər kabineti yanında operativ qərargahın 8 dekabr tarixli qərarına əsasən məhdudiyyətlər 2021-ci il yanvarın 18-nədək davam edəcək. Bu çərçivədə 190 manat birdəfəlik yardımın təkrar 600 min nəfərə verilməsi nəzərdə tutulur. Maraqlıdır, birdəfəlik yardım yenilədəki veriləcək. Bununla bağlı sonxaber.aza deputat Cavid Osmanov danışıb. O deyib 190 manat Nazirlər Kabineti yanında operativ qərargahın qərarından sonra veriləcək. Bu məsələ gündəmdədir. Ötən gün Milli Məclisin müzakirələrində də bu məsələ qaldırılıb. 600 min nəfəri əhatə edəcək siyahını bir daha təftiş etməyə ehtiyac olduğu da iclasda səsləndirildi. Elə insanlar var, onları artıq 190 manat düşmür. Çünki həmin insanların hardasa başqa gəlir yeri də var. Elə insanlar da var ki, tam əksinədir. Ola bilər ki, yeni ilə keçməmiş 190 manat ehtiyacı olanlara verilməsi həyata keçirilsin. İstənilən halda qərarı gözləmək lazımdır. Əziz izləyicilər, çox güman ki, 190 manatın verilməsində yenidən e, siahiyə alınma başlayacaq. E, həmin videonu sizinlə paylaşacağıq. 190 manat üçün yenidən siahiyə alınmaq üçün nə etmək lazımdır? Hamısını kanalımızda video şəklində paylaşacağıq. Bu videonu qaçırmamaq üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.